Görüş yaxşı keçdi. Məncə konstruktiv keçdi. Bir çox məsələlər, o cümlədən Ermənistanla Azərbaycan arasında sülh sazişinin imzalanması üçün lazım olan şərtlər müzakirə olundu. Bu barədə Prezident İlham Əliyev fevralın 18-də Münxendə televiziya kanallarına müsahibəsi zamanı bildirib. Dövlət başçısı Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken və Ermənistanın baş naziri Nikol Paşinyanla birgə görüş haqqında sualı cavablandırarkən deyib. Stat. Əlbəttə ki, mən öz mövqeyimi bir daha bildirdim. Əsas məsələ ondan ibarətdir ki, bu sülh müqaviləsi beynəlxalq norma və prinsiplər əsasında tərtib edilməlidir. Qarabağ haqqında hər hansı iddianın olması qəbul edilməzdir. Bu haqda da Azərbaycanın mövqeyi bildirildi. Biz 3 gün bundan qabaq Ermənistandan bizim təkliflərimizə yeni cavab təklifləri aldıq. İndi onları incələyəcəyik. İlk baxışda Ermənistanın mövqeyində tərəqqi var, ancaq kifayət qədər deyil. Yəni, əsas bu məsələ müzakirə olundu, statın sonu. Bundan əlavə, Prezident Ermənistan-Azərbaycan sərhədində sərhəd buraxılış məntəqələrinin yaradılmasını da təklif edib. Yaxşı olar, Ermənistan və Azərbaycan ikitərəfli qaydada nəzarət buraxılış məntəqələrini Ermənistan-Azərbaycan sərhəddində yaratsınlar. Biz bu təklifi vermişdik, bugün rəsmən vermişik. Daha əvvəl bu təklif qeyri-rəsmi kanallar vasitəsilə çatdırılmışdı. Ermənistan tərəfindən hər hansı mövqe səsləndirilmədi, deyə ölkə başçısı vurğuluyor. Qeyd edək ki, fevralın 18-də Münxendə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin, Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyanla birgə görüşü keçirilib.